Erməni silahlılarının Qarabağ bölgəsindən təmizlənməsi istiqamətində antiterror əməliyyatına ehtiyac var. Bilirəm ki, may ayına qədər Əsgəran və Xocalı Azərbaycan ordusunun nəzarətinə keçməlidir. İmzalanan sazişdən keçən 4 ayın nəticəsi göstərir ki, Azərbaycan yeni hərbi əməliyyata hazırdır. Bu sözləri 2-ci Qarabağ müharibəsinin bölgəmiz üçün yaratdığı yeni reallıq və əməkdaşlıq perspektivlərindən danışarkən politoloq Cümküt Nuriyev deyib. Stat. Danılmaz faktdır ki, 44 günlük müharibə Azərbaycanı Qafqazın lider dövlətinə çevirib. Azərbaycan xalqının özünə inamı, döyüş ruhu yüksəldi. Təsadüfi deyil ki, ordumuzun Qarabağ müharibəsində tətbiq etdiyi texnologiya birmənalı şəkildə dünyada qəbul olmağa başlayıb. Statın sonu. Cümküt Nuriyevin fikrincə, müharibənin nəticəsi olaraq Azərbaycan dünyada yeni siyasi və iqtisadi dividend kazanıb. Stat. Bu da 11 yanvarda imzalanan üç tərəfli sazişdə özünü göstərib. Zəngəzur dəhlizinin açılması ölkəmiz üçün yeni nəqliyyat damarı və dövlət büdcəsinin gəlir hissəsini formalaşdıracaq uğurlu bir layihədir. Azərbaycan Naxçıvanla qovuşur və Türkiyə ilə birbaşa əlaqələr yarada bilir. Kimsə buna mani ola bilməyəcək. Çünki Türkiyə, Rusiya, İran və Gürcüstan bu layihənin gerçəkləşməsində maraqlıdır. Statın sonu. Politoloq hesab edir ki, qələbə eyni zamanda Azərbaycan üçün yeni iqtisadi imkanlar deməkdir. Stat. Ölkəmizə yeni investisiyaların cəlb olunmasına şahidlik edəcəyik. Bu yöndə ona yaxın dövlətlə danışıqlar gedir. Türkiyə, İsrail və İngiltərə həmin danışıqların iştirakçılardır. Statın sonu.